türlü istehsala buraxılanlardan başqa əlavə yeni sürsatların istehsalı nəzərdə tutulmuş, silahlanmaya lazım olan bütün sürsat növlərinin istehsalı başa çatdırılacaqdır. Azərbaycan istehsalı olan hərbi təyinatlı məhsullar praktik istifadədə özünü tam doğruldur. Müdafiə Sənayesi Nazirliyinin müəssisələrində ülaltı qumbar atanlar üçün qumbaraların yığılması prosesini müşahidə edirik. Az sonra müəssisədə hazırlanan təsirsiz maddə ilə doldurulmuş qəlpəli qumbaralı atəş yığımları sınaqdan keçiriləcək. Hal-hazırda Müdafiə Sənayesi Nazirliyinin müəssisələrinin birində hazırlanan 40 mm'lik inət təsirsiz maddə ilə doldurulmuş qəlpəli qumbaralı atəş yığımının sınaqları keçirilir. Bu qumbara ateş yığımı təlim atışlarını yerinə yetirmək üçün nəzərdə tutulmuşdur. Müdafiə Sənayesi Nazirliyinin müəssisələrinin birində hazırlanmış təlim atışlarını keçirmək üçün 30 mm'lik inert təsirsiz maddə ilə doldurulmuş qəlpəli qumbaralı ateş yığımlarının ateş sınaqları yerinə yetirilir. Artıq Azərbaycanın Müdafiə Sənayesi Nazirliyinin müəssisələrində 12,7 mm'lik pulemet patronlarının istehsalına başlanılıb. Qısa müddətdən sonra Azərbaycan Silahlı Qüvvələri bu pulemet patronları ilə daxili resurslar hesabına təmin olunacaq. İldən Azərbaycanda 60 mm'lik ikili təyinatlı minatanın da istehsalına başlanılıb. 2550 metr məsafəni hədəf almağa qadir Azərbaycan istehsalı olan minatanın optik nişangahı da yerli istehsaldır. Ateş. 18 kilogramlıq bu minatanla yanaşı Azərbaycanın hərbi sənayesi çəkisi 46 kilogram olan və 5400 metr məsafəni hədəf ala bilən 82 mm'lik minatanın da istehsalına başlayıb. Ateş. Xalis Azərbaycan istehsalı olan 82 mm'lik minatan Rusiya istehsalı olan eyni çaplı minatandan atış məsafəsinin uzaqlığı ilə və hədəfi dəqiq nişanlanması ilə üstündür. 40 mm'lik tank əleyhinə əl qumbara atanında Azərbaycan hərbi sənayesinin məhsulu olan 40 mm'lik qəlpəli qumbaralı atəş yığımının ilk dəfə keçirilən sınaqlarını isə aynı şahidlik etdi. Gördüyünüz tank əleyhinə əl qumbara atanı və qəlpəli qumbaralı atəş yığımı Müdafiə Sənayesi Nazirliyinin yeni məhsuludur. Qumbar atanların 4 növ deyə sürsatlarını deməli istehsalı inkişaf etmiş ölkələrdən həmin texnologiya gətirib artıq deməli 4 çeşiddə qumbar atanların döyüş sürsatları seriyalı istehsalı təşkil olunacaq. Azərbaycan hərbi sənayesinin istehsalı olan silah sursatının, döyüş texnikasının əsasən hücum xarakterli döyüş əməliyyatlarında istifadə üçün nəzərdə tutulması təsadüfi deyil. Bu silahlar 2-ci Qarabağ müharibəsinin başlayacağı təqdirdə Azərbaycan ordusunun qısa müddətdə qələbəsini təmin etməyə hesablanıb. Diqqət çəkən məqam həm də ondan ibarətdir ki, Azərbaycan istehsalı olan silah komplekslərinin yaradılmasında sistemli yanaşma tətbiq olunur. Yəni yaradılan silah döyüş sursatı və optik sistemləri ilə birgə istehsal olunur. Bu isə effektivliyi artırır. Bundan əlavə ordumuzda külli miqdarda demək ki, iri çaplı döyüş sursatları var ki, onların utilizasiyasına deməli böyük ehtiyac var. Həmin hazırda layihə inkişaf etmiş dövlətlərin biri ilə həyata keçirilir. Orduda olan iri çaplı döyüş sursatlarının utilizasiyası tam şəkildə həyata keçiriləcəkdir. Bundan əlavə 5 növdə kapsulların istehsalı üçün dünyanın inkişaf etmiş ölkələr texnologiya gətirilir. Həmin kapsulların deməli istehsalı başa çatdırılacaq. Azərbaycan döyüş tapançalarının da istehsalına başlayıb. Zəfər, Zəfərka, İnam tipli tapançalar bir çox parametrlərinə görə oxşarlarını geridə qoyur. Hal-hazırda əlimdə Azərbaycanın milli istehsalı olan Zəfərka tapançasıdır. Bu tapançanın atış məsafəsi 50 metrdir, maqazin tutumu isə 15 patrondur. Zəfərka tapançasından Azərbaycanın güc strukturlarında döyüş silahı kimi istifadə olunur.
NATO standartlarına uygun 9-19 mm patronlarla ateş açmaya imkan veren Azerbaycan istehsalı Zəfər, Zəfər katipli döyüş tapançaları, bütün qoşun birləşmələri, o cümlədən xüsusi təyinatlılar, İnan tipli tapançalar isə əsasən yük mühafizə orqanlarını silahlandırmaq üçün nəzərdə tutulub. Zəfərin təkcə lüləsinin atış ömrü minimum 25 min ateşdir. Bu tapançalar havanın temperaturunun ən aşağı olduğu şəraitlərdə belə tətbiq oluna bilər. Görürüz bu sahə sınav sahəsidir. Bu sahədə bu müəssisədə yığılan tapançalar atış sınavlarıyla yoxlanılır. Konkret olaraq bu tərtibatda tapançanın ateş sərrastlığı yoxlanılır. Bunun üçün tapança möhkəm bərkidilir və bir-bir patronlar doldurularaq xüsusi hədəfə ateş aparılır. Və son nəticə kompüterdə əks edilir. Arxamda tank və əl pulemyotlarının texniki baxışını müşahidə edirsiniz. Bunlar atəş sınağından keçirildikdən sonra burada texniki baxışa cəlb edilir. Bizim birliyin müəssisələrində 277 adlı məhsul istehsal olunur. Bunlar əsasən atıcı silahlar, onların ehtiyat hissələri, digər hərbi texnikanın ehtiyat hissələri və sursatlarından ibarətdir. Eyni zamanda bildirmək istəyirəm ki, bu illəri biz 52 adda yeni məhsulun istehsalını mənimsənilməsini planlaşdırırıq. Hal-hazırda biz ordu üçün çox vacib olan tank, BMP və MTLP tırtıllarının istehsalını başa çatdırırıq. Bu məhsullar vakum tökmə üsulu ilə alınırlar. Bu da ki, yüksək dəqiqliyi, emalda olunan bütün çətinlikləri aradan qaldırır. Öz istehsalımızın yaradılmağı birinci növbədə bizim xarici ölkələrdən asıllığımızı aradan qaldırır, müharibə şəraitindəyik və bizim ordumuzu tam silahlarla təmin etməyinə şərait yaradır. Və bunların da ordumuza tələb olunan sayda tam həcmdə biz onları təmin edə bilirik. Yeni silah-sursat istehsalı yanaşı artıq müxtəlif qoşun növlərində istismar müddəti başa çatan və Sovet dövründən qalan hərbi maşınların döyüş texnikasının təhvil alınaraq modernizasiya olunması prosesinə də başlanılıb və bu iş sifariş əsasında davam etdirilir. Bu isə ordunun döyüş texnikasının hər an saz vəziyyətdə saxlanılmasına xidmət edir. Müdafiə Sənayesi Nazirliyinin müəssisələrində Sovet dövründən qalan atıcı silahlar təmir olunur və onların ehtiyat hissələri hazırlanır. Azərbaycan ordusunda və digər güc strukturlarında keçmiş Sovet dönəmindən qalmış çoxlu silah, sursat və atıcı vasitələr vardır və bunlar uzun müddət istismar müddətində öz ömürlərini başa vurmuşlar. Bu məsələdə yaradılmış bir istehsal sahəsi bilavasitə bu xarakterli silahların təmin edilməsi və yenidən istismara qaytarılması ilə məşğul. Məqsədimiz bu sahədə olan bütün tələbləri ödəmək. Məsələdə Dövlət Müdafiə Sifarişi proqramımızda görülən işlərin həcmi 10 dəfədən çox artmışdır. NATO silahlarının demək bizim silahlı qüvvələrdə tətbiq ilə əlaqədar olaraq bizi gələcəkdə bu sahədə başvurmağa məcbur edir. Yəni biz gələcəkdə yeni silah növlərinin yeni istehsalın yaradılması, yeni silahlı növlərinin yaradılması və təmirlərlə əlaqədar olaraq bu sahədə demək perspektiv planlarımız və bunların həyata keçirilməsi üçün
müəyyən layihə işləri aparır. Bizim ordumuzda eləcə də digər deməli güc strukturlarında Sovet İttifaqı vaxtından qalmış çoxlu sayda deməli hərbi texnika var. Ancaq həmin hərbi texnikalar bugünün tələblərinə cavab vermir. Bu baxımdan da həmin hərbi texnikaların modelləşdirilməsinə böyük ehtiyac var. Artıq biz bu işlərə başlamışıq. Əsasən deməli həmin maşınların deməli texniki parametrinin artırılması istiqamətində, onun deməli silahlanması imkanlarının artırılması istiqamətində, taktiki imkanların artırılması istiqamətində, yanacaq sərfinin azaldılması istiqamətində, eləcə də kabinada yay vaxtı soyutma sisteminin quraşdırılması və qış vaxtı onun isidilməsi, gecə görmə nişangahlarının qoyulması və s. parametrinin artırılması istiqamətində mühüm işlər görülmüş, o işlər bu gün də davam etdirilir. Azərbaycanın müdafiə sənayesinin mühəndisləri tərəfindən modernizasiya olunan bu zirehli transportörün əcdadı keçmiş ZTR-70-lərdir. Hal-hazırda bu zirehli texnikanın döyüş qabiliyyəti xeyli artırılıb və imkanları genişləndirilib. Müdafiə